sistem işləmir, onu elə bax sizə kim icazə verib oradan danışır. 2 saatdan çox ki bundan sistem işləmir. Sistem işləmir, başa düşdüm sistem işləmir. Bu boyda milləti yığırlar bura. Getdim zığa, zığ dedi işləmir. Okey, razıyam. Gəldik bura, bura dedi işləmir. Getdim obisi otağı, orada dedi işləmir. İndi bura kimə də yaxınlaşırsan, hamısı özünüz görürsə reaksiyaları. Normal reaksiya vermirlər. Daha elə adam var ki, 3 gün, 4 gündür gəlib gedir, düz deyir. Hara gəlsən, deyir sistem işləmir, kompüter açmır. Vəsiqəni versən, deyir sistem işləmir. 38 nömrəli şəhər poliklinikasındayıq, tibb müəssisəsində onlayn sistem işləmir. Vətəndaşlar bildirir ki, sağlamlıq haqqında arayış ala bilmirlər. Elə bu səbəbdən də poliklinikada sıxlıq yaranır. Zülmə sağırlar, get gəl. Yaşlı adamıq, yol keçə bilmirik, olar elə belə şey. Onlayn fəaliyyət göstərmir, qalmışıq belə yollarda. Neçə vaxtdır belədir? Valla 2 aydan, 3 aydan çoxdur. Onlayn sistem işləmir? İşləmir. Bugünkü gün bilirsiniz də, tələbələr var, işə düzələn var. Növbət də gözləyirik. Mən indi gəldim, yəqin ki, işləməyib ki, növbə yaranıb. Hə, sistem işləmir. Ağrı mən elə belə girdim həkim yanına, dedim, nə qədər mən gözləməyəcəm bu sistem işləməyə gün. Məsələ ilə bağlı təbibə sorğu ünvanladıq. Qurumdan bildirildi ki, bugün səhər saatlarından etibarən bəzi tibb müəssisələrində müraciət sayının çoxluğu ilə əlaqədar olaraq xəstəxana idarə etmə sisteminin içində texniki yüklənmələr yaranıb. Artıq mütəxəssislər tərəfindən optimizasiya işləri aparılıb, sistemin işi tam bərpa olunub. Məlumat üçün bildirim ki, ali məktəblərə, kollecilərə, liseylərə daxil olan abituriyentlər və işə qəbul olunanlar üçün sağlamlıq haqqında arayışların əldə olunmasına dair tibb müəssisələrinə müraciət sayında kəskin artım müşahidə olunur. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.